Bir ildə həsrətlə gözlədiyimiz o gözəl güllərin ətri, gözəl güllərin görünüşü və xanımların fərqli bəzənməsi. Bəli, bizim Səma xanım da bax bu gün belədir. Hər gün fərqli formadadır, hər gün gözəl görünür. Bu gün də sırf Azərbaycan xanımı geyimində, bax bu geyimdə gəlibsə, Novruz bayramı yaxınlaşdısa, bayramını hər kəsini təbrik edirik və demək istəyirik ki, Təli məkanı, ən keyfiyyətli. Ən baxımlı. Ən ləziz. Ən dadlı. Ən duzlu. Və ən peşəkar mətbəx verilişi olan Noş olsun artıq efirdədir. Bayramınız mübarək. Hər vaxtınız xeyr olsun. Bayram bayrama qarışıb. Qoy qarışsın. Nə gözəl. Mən martı çox sevirəm. Çoxları deyir ki, mart belə, elə mart gəldi, dərt gəldi falan. Amma mən çox sevirəm. Çünki bayram bayrama qarışır mart ayı. Elə əvvəlindən axırında kimi ancaq bayramlar Problemləri bitməz, aprelin 20-sinəcə. Belə bir sözü var. Aprelin 20-sinə kimin yəni? 20-sinə nə olur ki, aprelin? Onu sonra sənə deyərəm. Ha, yaxşı. Amma, Akərim, sənin papağını gördüm, o milli köhnü kinolarımız yadıma düşdü. Necə onun içində fındıq qoz yumurta yığılmalıdır? Bu papaq qoz fındıq yığılması üçün deyil. Bu papaq əsl bəy, xan papaqlarındandır. Sən deyən o başqadır. Və bax bu geyimi, bu milli geyimi, bəli, bu gündə fayda, mənim həmişəki dostum fayda, bu gündə mənim üçün bax belə fərqli bir forma hazırlayıb. Əsl milli üsulda milli geyim hazırladım mənim üçün, çox gözəl, mənim çox xoşum gəldi. Həm rəngindən, həm rəngin düzgün seçilməsindən, Gülə xanım düz saat 12-yə qədər, bax bunu qəşən necə lazımsa, incə-incə işləmişdi, buradakı butaları ilə birlikdə təşəkkür. Süpürdür. Mən də qeymədə görə dərminət alın, bilirəm, Idea Organization qrupa. Studiyamızın bəzədilməsinə görə Sultana dərin təşəkkürümüzü bildiririk və icazı versin, qısaca bir dostlarımızdan danışın. Sən dostlarımızdan danış, mən də orada bayaqdan samavar dəmləmişəm. Onda xayiş edəcəm, gedin samavarımı götürüm, gəlin. Fondo mahnını verin, samavara ot salmışam. Yoxsa başqa cür mümkün deyil. Və təbii ki, təşəkkür edirik bizim baş sponsorumuz olan Mürcə Kərə Ləzzətli Günə Baxan və Qaraqdağlı yağlarına. Hər zaman olduğu kimi deyirik ki, mədənizə köf və qıcqırma halları baş vermir bu yağlardan istifadə zamanı. Kərə Ləzzətini duyaraq, eyni anda dur yağdan istifadə etmə şansını yaradan Mürcə yağlarına təşəkkürlər. Digər bir dostumuz, Azər Süd məhsulları. Mən şəxsən çox sevirəm onları, çünki onun bütün məhsullardan istifadə edirəm. Qatığından, südündən, xamasından, bütün növ məhsullarından istifadə edirəm və sevə-sevə hər kəsə də deyirəm ki, siz də istifadə edin. Çünki Əcər südün balans südləri var, hansı ki vitamin çatışmazlığından qaldırır. Tərkimində olan su vitamini isə sizin sağlamlığınızın qayğısına qalır, immun sisteminizin qayğısına qalmış olur və ən əsas olur ki, kalsi çatışmazlığını da qaldırmış olursunuz. Xamaları səhər yeməklərində, şiriniyyatlarında, ümumiyyətlə bütün növ yeməklərdə xamaları idealdır. Və qatıqlarının inşallah gələcək günlərdə danışacağım ki, qatıqdan bol bol istifadə etmək lazımdır. Özəlliklə o plovu ki, yağlı-yağlı qəşən yeyirsiniz, onun üzərindən bir stəkan Azər südün qatıqlarından hazırlanmış ayrandan için və yaxud elə ayrandan için, necə deyərlər, yaxşı həzm etmiş olasınız. Layla Mebirdən rahat bir təklif var. Uzun müddətdir ki, kreditlə mebil almaq istəyib, ala bilməyənlərə çox gözəl bir şad xəbərimiz var. Nədir bu gözəl xəbər? Yerli və türk istehsalı olan yataq, qonaq və yumuşaq mebil dəstlərini 24 aylıq faizsiz kreditlə elə mağaza daxilində heç bir əlavə xidmət haqqı ödəmədən rəsmiləşdirə bilərsiniz. Aldığınız məhsulları da ünvanınızı pulsu çatıracaqlar, özü də quraşdıracaqlar. Ünvanı belədir, Binəqədi rayon 7-ci mikrorayon, Saniyə Axundov 31-23, Köynə Beynəlxalq Universitetin önü. Əlaqə nömrələrini xatırladım, daha doğrusu deyim. Şəhər telefonlarından 464-61-24, 464-61-25, mobil telefonlarından isə 050-452-33-22 nömrələrlə əlaqə saxlaya bilərsiniz. Layla Mebil, məqsədimiz sizin rahatlığınızdır. Ocağın qoxusuna baxıb.
Bəlkə burada bir ocaqda qalırdın üstündən atlanardı, Ağa Kərim. Da o qədər də yox da. Əsas odu samovar. Ocaq bizdə həyətdə var artıq. Superdir, həqiqətən ətrinə bir bax. Və digər bir təşəkkürlərimiz Kerakollarsa gedir. Kerətin tərkibli ispan saç boyası olan Kerakollars hər zaman düz, parlaq və hamar saçlara sahib olmaq istəyən xanımların doğru seçimi olur. Bu şəkildə davam etməkdə olmaqda davam edir. Qırmızı saçlardan sarı saçlara mənim saçımı boyadım. İstanbul seçimi mütləq oldu Kerakollars. Çünki həqiqətən saçımda heç bir yanma baş vermədi və qırmızıdan sarıya keçməkdə mənə yardımcı oldu. Kerakollarsın tərkibində keratin tərkibində var. Buna görə də saçlarınız daha gür və daha gözəl olur. Odur ki, əziz xanımlarımız, ekranda gördüyünüz nömrələrə həmən zəng edin. Sizə ən yaxın satış nöqtəsi barəsində məlumat əldə edəcəksiniz. Mütləq saç boyalarından əldə edən zaman keratin tərkibli saç maskalarından və ən əsası şampunlardan əldə etməyi unutmasınız. Təşəkkürlər, Kerakollars. Və təşəkkürlər Happy Home mağazalar şəbəkəsində. Hər zaman olduğu kimi yenə də bizimlə birlikdə Novruza qədəmlərini basıb. Görün, nə gözəl çiçəkli servis dəstəri var. Həqiqətən də gözəllik bir ünvandadır. O da Happy Home mağazalar şəbəkəsindədir. Happy Home mağazalar şəbəkəsi Sədari Ticaret Mərkəzi Şinyet Korpusu 16-17-18-də Gənci Şəhər Şahs Malxatay Prospekti 70-102 Göranda isə Göran Ticaret Mərkəzində yerləşir. Təmiz farfırdan olduğu ondan sağlamlığımızın qarşısına qalır. Solman rəng tonları uzun ömürlüyü ilə iski soyuğa davamlılığı ilə isə necə deyərlər, cibinizə qənaət etmiş olursunuz. Həm cibinizə, həm zövqünüzə uyğun servis dəstərinin bir ünvanı var, o da Happy Home mağazalar şəbəkəsi. Təşəkkürlər Happy Home mağazalar şəbəkəsində bütün dostlarımızı Novruz bayramı münasibətlə təbrik edirik və təşəkkürlər xanım Süleymanova. İndi keçirik digər bir ifa. Ümumiyyətlə, belə deyək də, Ağa Kərim bayaq danışdı ki, milli, milli, milli. Bizim bir milli musiqimiz də var ki, çoxları sevir onu və çox gözəl onu yaşadırlar da, tərənnüm edirlər də. Kim gəlir yenə o milli musiqilərdən saz abu havası ilə bizə aşıq musiqisi səsləndirəcək Telli Borçalı gəlir. Gəl, ay Telli, gəl, ağını alır.
Teşekkürler. Çok sağ olun. Her zaman olduğu kimi. Sen xeyr ola göy geyinib sən. Elə bildi ki bu yox. Bax o. Mənim adım. Gördüm ki telli göy geyinib gəlib dedim elə sən nazlı. Deyirəm ki niyə göy geyinibsən? Deyirəm ki elə sən nazlı atəli. Ha gördün ki mən göy geyinmişəm. Qəşəng görünürsən ha dedim telbində. Getdin qırmızı idi dəyişdin. Bir dənə bu yoxdur da atəli məndə. Dayan görüm. Bunu da belə yarı bölək atəli. Ha olar. Belə. Aha, bu xanımların keçmədə bu bir-birinə acıqla. Nəsə eləməyin. Bayramınız mübarək olsun. Nə tərsiz sabahlarınız xeyir olsun. Sizin də bayramınız mübarək. Nəhayət ki, bu Noz Olsun studiyasında mən Telli xanımı gördüm. Bu qəşəng studiyaya. Çox xoşma. Həm də orada bir odun kimi yığmışsınız. Mən ayda evdə baxıram, ayla görən o həqiqətən mi odundur? Aa, indi gəldim, yaxından baxdım ki, yox, doğrudan odun deyil. O yığmışsınız, yumur. Yox, əslində odundur. Durdun. Həqiqi odundur. Və bu gözəl dekoru bizim üçün yığan Xuraman Azəriyə mən təşəkkür eləyirəm. Təşəkkür eləyirəm. Onun odundu. Komandası olan Zakirə, İlkinə. Həqiqi odundur. Azər, bax bizim studiya şefi burada da əyləşib. Çox sağ olsun. Çox gözəl dekorlar. Və burada nələr varsa hamısı təbiidir. Atəli, bilirəm ki, xəngəli əla pişirirsən. Söhbəti. Qadın alım. Və o şeyi nə tər pişirirsən? Plov qəşəb dəmlirsən mi? Yox, bunu yalandan deyə bilmərəm, pişirəmirəm. Bir dəfə güya plov pişirirdim, bütün xarşılı, elə bir şeylə yiyirəm. Əssalam. Yalandan deyim ki, ay, belə dəb-dəbi ilə, nə bilim, plov dəmlirəm, nə qarıram, eləyəmirəm. O, yox, yalan deyə. Amma xəngəl, bir də çıxırtmanı yaxşı pişirəm belə. Demək, sizə qonaq gəlsək, xəngələ və çıxırtmaya gələcək. Ancaq, hə. Yəni, sən fikir verdin, iki cümlənin içərisində ən azı 12 yeməyin adını çəkdi. Nədir ki? Nədir de 12 yemək? Çığırtmanın, şilənin, plovun. Sən gün nə qədər yemək adını çəkdi burada? Xəngəlin. Deməli, bütün yeməklərdən... Yəni, plovu kimi eləmişəm, təşir kimi eləmişəm. Bütün yeməklərdən xəbəri var. Bəli, var, bax. Sən hansı yeməyi xoşlayırsan? Xoşayın? Hansını xoşlayırsan yeməyi? Yeməklərdə ən çox sevdiyim xəngəldir, sonra kartof qızartmasıdır. Bəh, bəh, bəh. Onu da bilirsiniz, nəyə görə özü xəngəl yaxşı pişir deyə. Ona görə xəngəli sevdəlim. Xəngəli hansı üsulla hazırlayırsınız? Bəlkə biraz açıqlama verəsiniz. Kuzinski xəngəl yoxsa belə sadəcə yayma? Yox, yarpaq xəngəli. Yayma sadəcə heçnə, su, duz, yoğurursan qəşək, bir dənə də yumurta qırırsan ki, xəmir bir-birinə pot deyilərə, pot olmasın. Onu qəşək, amma mən deyim ki, heç bir yerdə hər dəfə də demişəm ki, məni qədər yuxa yayan ola bilməz. İkinci bir adam varsa gəlsin ora. Elə bir sir kuluba belə burnunun burasına qoyub, belə yup yumuru çəkib. Yəni o dərəcədə qəşək yayıram mən. O zaman o xəngəlin acığına bir dənə qəşək ifa, bir qəşək musiqi.
Ay telli, öz aramızı sən də sevən oxşuyursan. Bəli. Hər zaman, hər zaman qəlbi... Samavarınız... Əyləşin, mən siz üçün samavar çayı gətirmək istəyirəm. Samavarı yanına getirmək bir sözüm var. Bu bayaqdandan qaynayır, ürəyim yanır. Çay istəyirəm, deyirəm, sənsən mənim bu dünyada devlətim varım samavar. Səhər tezdən qaynamasan, yamandı halım samavar. Nəlbəkidə qaldı kərə, gedib gələn yox şəhərə, durum gedim tükənlərə şirniyyət alayım samavar. Tanrıdan devlət istəməm, bir cavan otağım ola, içində mərmər hovuzu, gözəl baxca bağrım ola, gündə 10-15 atlı ilə şad gələn qonağım ola, kavaplar da çəkilə şişə, qonaqlar düşə təşvişə, bəlkə onda eşqə düşə, qaynaya zalım samavar. Sənin çayını içməyəndə aşıqların səsi batır. Bax, içində dambatı olan sazını kənara atır. Mənim adım Ağacandı, sözlərim Dürdü Mərcandı, bu sinəm Dəryə Ümmandı, gecə gündüz dərsim verir, bir böyünü alım samavar. Ətər dedim, qadım. Atilsən, sinəndə nə qədər şeir var, abacı? Çox, çox. Mən də bir şeir çəkəcəm. Valla, necə yadında qalır bu qədər şeir? Akif gelmedi bu yarı. Yok. İnşallah bu il gələr. Deyirəm ki, bayaqdan ağaya deyirəm ki, Telli də səni kiminə tılqaş gözsüzdürsə adama ləzzət eləyir. Ağa deliliyir. Bir baxmamsan ona. Arada bir ona bax. Söz verirəm, bu dəfə baxacağam. Bu dəfə baxacaq. Görüm hələ həncər gözlərini sürür. Növbəti qonağımızı dəvət edirsən, gəl bir otur buradan. Baş üstə. Yerini rahatla, sənə Ağa Kərim bir qəşək öz əlləri ilə çay süsün. İfasını çox sevdiyimiz, elə özünü də çox sevdiyimiz, ifasını həsrətlə hər zaman gözlədiyimiz əməkdar artist Babək Niftəliyev gəlir.
Təşəkkürlər, xoş gəlmişsiniz. Bayaq görüşə bilmədik. Mən çay gətirdim sizə. Belə milli-milli. İkisini də udmuşam. İkisini də udmuşam. Bir tamaşaçılarla bir salamlaşsın. Tamaşaçılarımızı salamlayıram. Hər zaman gözəl günlər nəsibimiz olsun. Amin, Azərbaycanı inşallah. Demək olar ki, Allah Taala qorusun Azərbaycanımızı və sülh əmin-amanlıq olsun. Qarabağımız işğaldan azad olsun və bu gözəl bayramlarımızı, bu gözəl süfrəmizi inşallah, bu gözəl efirimizi Qarabağ torpağından birbaşa Amin. Canlı yayımlanaq inşallah. Amin inşallah. Akən bir dənə bax, bax deyirdin ki, daha doğrusu dünən deyirdin ki, milli paltar bizim bəylərə çox gözəl yaraşır. Bir muskullara bax. Bəli, çox gözəl yaraşır. Bir dənə atın da. Bir dənə atın cadmır. Milli geyimlər nəinki bəylər, elə xanımlara da gözəl yaraşır. Bizim çox gözəl milli geyimlərimiz var, həqiqətən biz xarici ölkələrə gedəndə, Azərbaycanı təmsil edəndə biz həm milli geyimimizi göstəririk, həm oxuma tərzimizi, həm də ki, orada bizim yaralı yerimiz Qarabağdır da. Qarabağ şikəstəmizi oxuyuruq ki, Qarabağ bizimdir. Bəli, i̇nşallah da bizim olacağız. Amin inşallah. İnşallah. Gəlin siz də bir buradan, bilmirəm, bardaş qurmaqsa rahatdır yoxsa yox. Sema, yox, mən istəməzdim. Çünki bax, Babək bəy dedi ki, bizi hər zaman xaricdən qəşəng izləyirlər və bizim geyimlərimizdən də hər zaman danışırlar. Amma mən açıq etiraf edim ki, mən Ukraynada çox görmüşəm ki, Babəkdən danışıblar, onun infasından danışıblar. Və biz elə bax oradakı azərbaycanlıların adından istəyirəm ki, nəinki orada, dünyanın dörd bir tərəfində yaşayan azərbaycanlıların adından istəyirik ki, bir də ifa gəlsin. Elə mən də istərdim ki, deyəm ki, bütün xaricdə yaşayan soydaşlarımızı, hər birini bayramı təbrik edirik, öpürük onları bağrımıza basırıq. Hər zaman gözəl günlər onların olsun. Bəli, və bir ifada gəlir. Aha! Hansınız tutdunuz?
Teşekkürler. Boğazınıza sağlık. Gəlin, əyləşin, bir boğazınızı yaşlayın. Deyirəm, Aysama. Telli ilə mən. İki dəfə yumurta yarışırdıq. Deməli, bir dəfə telli uduzdu mənə xəngəl qonaqlığı. Sənə də deyəsən uduzdun, hə? Ya, mən uduzdum. İndi o mənlik deyil, ona qarşıdım. Mən gedirəm telinin hazırladığı xəngəli yeməyə. Yox, indi bir-bir olaraq onda mən xəngəli yeyə bilmirəm. Gələk onda başa-baş eləyək. İkinci də telli uduzdu mənə, bizə qonaq gələcək. Mənim uzaqdan bir qonaqlarım gəlir bizə və onlar tellini çox-çox sevirlər. Telli də ki, həmin gün toya düşdüyünə görə boynuna qoyduq ki, iki gün, üç gün sonra da olsa telli gələcəksən bizə sazını bağırın qabasın, gələcəksən inşallah. Mən söz verirəm həqiqətən. Nə tər oldu ya bunu qırdın sən Səma? Allah haqqı iki dənə uduzdur. Belə-belə, elə də möhkən belə tutub ki, buradan bir damcı yer qalıb mənə vurmamı ki, indi udacaq da. Səma, öz aramızı deyirəm, telli elə bir çox otur deyə. Bəlkə bizim üçün bir qəşəyə qayəsin. Başı qəşəyə bir mahnı oxusun, bu arada da Babək biraz istirahat etsin. Çayların hamısı təzədir. Sən biraz çanki ilə, elə qəşək çayları var. Bir şey de, sen maya da
sənə qurban olma telli Telli, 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 telli Sənə qurban olma telli Telli, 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 telli Sənə qurban olma telli Ay, belə düz deyir, sənə quzu kesim, ay telli Bu mahnı elə özün şey yazmışsan, ha deyirsən Ona görə çox sevdim, çox istədim. Bu Aşıq Ələsgərin? Hə, bəli, Aşıq Ələsgərin sözləridir, çox istədim. Öz aramız Aşıq Ələsgər bilib, ha. Dünya görüşünə adam olub. Yəqin o vaxtı Ələsgər... Bilib ki, hiss eləyib ki, neçə il sonra... Belə bir telli olacaq. Yəqin Ələsgər babamız da o vaxtı bir telli adında xanımdan xoşu gəlib. Gözəlliyindən. Ona görə də götürüb ona bir telli şeiri yazıb. Sonra da mən tellidə bunu belə oxumuşam. Allah Ələsgər babamıza da rəhmət eləsin. Ümumiyyətlə, sazı, birinci saz göyçədən başlayır. Bunu danmaq olmaz. Həqiqətən, aşıq mahnılarını çox sevirəm. Hətta Babəkin özü də gözəl saz ifa edir. Birinci dəfə mən Babəkə efirdə Tacir Şahmal oğlu gildən. Buradan öpürəm, Taciri də salamlayıram. Orada ifa edibdir Babək. Düzdür Babək. Amma elə gözəl ruh... Bəli. İlk dəfə Ayzarun verilişində bəli, bəli, sən bəli. Mənə saz ifa elətdirmişsən. Hə, çox gözəl, amma elə qəşəng ifa eləyir ki. Tamaşaçılarımız sözün açığı bilmirdi, yəni qohum əqraba bilirdi, ancaq ki, sən tam o efirə çıxartdım. Bəlkə bir dənə burada da bir balaca. Bir balaca. Yox, telinin yanında mən nə saz Yo, yo, niyə? Anda onu... Gərək onu bir yaxşı-yaxşı kökülüyək ondan kök sonra. Hə. Yəni, yaxşı-yaxşı. Qoy olsa onda, onu qalsın. O birisi verilişimizdə, indi bayram verilişidir. Bəli, bir gün də sizi qəşəyin dəvət eləyərik. Onda Telli xan bizi üçün xəngər pişirər. Baş üstə. Babək də ifa eləyər. Babək də qəşəyin saz ifa edəyər. Hə, yerlərini dəyişərlər. Aşıq gətiririk, aşıq Babək gəlir. Mən də xəngər pişirirəm, siz də qəşəyin Mən yox, çox adam sizin səsinizin vurğunudur. Biz istəyərdik bir balaca canlı nəsə ifa eləyəsiniz. Problem deyil. Arxasınca da musiqi gəlsin də. Özü gör nə gözəl, otur, əyləşib, bardaş qurub, milli geyimdə, indi bir də milli boğazlar eləyəcək oldu. Çərşənbə günündə, çəşmə başında Çərşənbə günündə, çəşmə başında Gözümə bir ala göz xanıma düşdü Atdı yəymiş yan oxun keçdi sinəmdən Nazuyə qəmzələri canıma düşdü yaban aman Ay təşəkkürlər, super həqiqət
Yaraşır, məncə yaraşır. Yaraşır. Elə məncə də yaraşır. İndi bizim bu məqamda da verilişimizi dostlarımızdan danışmaq yaraşır. Və təbii ki, təşəkkür edirik hər zaman olduğu kimi bizim baş sponsorumuz olan Möcüzə Kərə Ləzzətli Günə Baxan və Qarğıdalı yağlarına yeganə yağlardır ki, kərə ləzzətini duyaraq eyni anda duru yağdan istifadə etmə şansını yaradır. Mədədə köp və qıcqırma halları baş vermir və ən əsası bax bu duru yağlardan plov dəmləmədə də ideal vasitə kimi istifadə edə bilərsiniz. Azərsüd məhsulları Azərbaycanda yeganə məhsullardır ki, sertifikata layiq görüldü və Azərsüd məhsulları həqiqətən də o məhsullardır ki, tərkibində ilk dəfə olaraq S vitamini daxil edildi və təbii ki, bununla da o sizin immun sisteminizin qayğısına qalmış olur. Kalsium çatışmazlığını aradan qaldırır və ən əsası gündəlik aldığınız o bədənizdəki şüalar olur, həmin şüalar bədənizdən uzaqlaşdırır. Təşəkkürlər Azərsüd məhsullarına. Layla Mebel'dən rahat bir təklif var. Uzun müddətdir ki, kreditlə mebel almaq istəyib ala bilməyənlərə çox gözəl bir şad xəbərimiz var. Nədir bu gözəl xəbər? Yerli və türk istehsalı olan yataq, qonaq və yumşaq mebel dəstlərini 24 aylıq faizsiz kreditlə elə mağaza daxilində heç bir əlavə xidmət haqqı ödəmədən rəsmiləşdirə bilərsiniz. Aldığınız məhsulları da ünvanınızı pulsuz çatdıracaqlar, özü də quraşdıracaqlar. Ünvanı belədir, Binəqədi rayonu 7-ci mikrorayon, Sani Axundov 31/23, Köynə Beynəlxalq Universitetin önü. Əlaqə nömrələrini xatırladım, daha doğrusu deyim. Şəhər telefonlarından 464-61-24, 464-61-25, mobil telefonlarından isə 050-452-33-22 nömrələrlə əlaqə saxlaya bilərsiniz. Layla Mebel məqsədimiz sizin rahatlığınızdır. Təşəkkürlər Kerə Kollars, keratin tərkibli ispan saç boyaları. Satış nöqtələri çox məhdud saydadır. Bilirəm, bəzən ola bilər ki, kimlərsə axtarır, tapa bilmir. Ona görə də mütləq bizim verilişi izləmək lazımdır ki, Kerə Kollarsın ünvanını biləsiniz. Ünvanı sadəcə olaraq ekranda gördüyünüz nömrələrə zəng edirsiniz. Soruşursunuz, evinizə ən yaxın satış nöqtəsi hardadır? Və onlar da söyləyirlər. Tərkibində keratin olduğundan düz, hamar, parlaq saçlara sahib olmaq istəyən xanımların ən doğru seçimidir. Və qeyd edim ki, bax bu saç boyalarından istifadə zamanı parlaqlığı görəcəksiniz və bununla yanaşı həqiqətən də sözün əsr mənasında saçda havalılıq necə olur? Məhz bax bu saçlar, bu boyalarda var. Təşəkkürlər Kerə Kollars. Və təşəkkürlər Happy Home mağazalar şəbəkəsinə. Happy Home mağazalar şəbəkəsi Bakıda Sədarət Ticarət Mərkəzi Şirniyyat Korpusu 16-17-18 Gəncə Şəhər Şahsmən Xatay Prospekti 70, yəni Dost 102 Göranda isə Göran Ticarət Mərkəzində yerləşir. Bu məhsullardan istifadə edirsiniz, görürsünüz, təmiz farfırdan hazırlandığından sağlamlığınızın qayğısına qalır. Solmayan rəng tonları uzun ömürlüyü və isti soyuğa davamlılığı ilə seçilir. Həm cibinizə uyğun, həm zövqünüzə uyğun servis dərsləri bir ünvandadır. O da Happy Home. Təşəkkürlər Happy Home. Və növbəti ifaçımız gəlir. Əslində, mən onu milli geyimdə görməyi çox istəyirdim. Bilmirəm, niyəsə heç rastıma çıxmayıb milli geyimdə. Nə oldu, Atelli? Nə var ki, yerdə durma. Gördüm, öskürdü, boğazında qaldı. Mən də kürəklə vurdum ki, özünə gəlsin. Nə dedi ki, öskürdü? Nuş olsun. Və beləliklə, növbəti qonağımız Nura xanım. Suri gəlir. Xoş gəldin. Bəzənim, hər şeyi unudaram Alışan sevgimi ona bağlı
Bax. Təşəkkürlər. Özünüz dəmləmisiniz. Əli özümüzdə, basamalarınız da var. Əla, Telli xanım harada var? Orada həmişə səski var, sevinç var. Orada sevinç var, orada pozitivlik var. Telli bayaq ağanın qulağına bilirsən nə dedim? Dedim ki, Telli ilə Allah rəğləsin bir yas yerinə düşəsən də. Orada ancaq güləsən. Ancaq gülərəm. Sözü biraz bir məzəli İraq olsun. Məzəl ağlı, İlhan var bir məzəl ağlı İraqı, elə bir ki, mağını oxuyur. Baba, başladı artıq, oxşadı. Bir de o qədər gülmüşəm, doğrudan elə bilər ki, həqiqətən ağlayıram. Hey, gülməkdən ürəyim sıxılır. Bu ancaq Tellinin başına gələr. Nura, xoş gəlmişsiniz. Xoş gəldim. Bayramınız mübarək olsun. Bütün Azərbaycan xalqın bayramını təbrik edirəm. Mənim üçün Novruz bayramı ən vacib bayramlardan biridir. Niyə görə? Çünki bizim millətin, belə deyək də, qoruyub saxlaya biləcəyi bayramdır. Bu bayramı İranda, bir də Azərbaycanda qeyd edirlər. Yəni ki, bu bayram bizim tariximizi, adət-ənənəmizi bizim yadımıza salır. Əslən, türklərdə də qeyd edirlər. Sadəcə olaraq bu qədər belə ən çox bizdir. Bu Türk belə deyək dünyasında da çox belə qeyd olunan, yəni Tacikistan'da, Özbəkistan, o zonalarda da var. Bizi kimi yəqin qeyd etməzlər. Nə məyat yoldaşım Fars olub, baxı, mən bilirəm. Bu bayram mənə çox əziz olan bayramdır və mənim üçün yeni ilin gəlişi deməkdir Novruz niyə? Çünki mən başa düşə bilmirəm, yeni il niyə qışın çoğunun vaxtında gəlməlidir? Yazda gəlməlidir. Yeni il yazda gəlməlidir niyə görə? Çünki təbiət oyanır, hər kəsin əhvalı fərqli olur. Bilməyəm, fikir vermişsiniz ya, gün olanda, gül çiçək olanda, yaşlılıq olanda, insanın aysal əhvalı da fərqli, təbiətin də oyanması falan. Yəni, ən çox sevdiyim bayramlardan biridir. Və mən istəyirəm ki, Nuranın indiki ifası, yəni növbəti ifası gəlsin bütün Azərbaycanlılar üçün, bütün Azərbaycanlılar üçün. Elə Azərbaycan mahnısıdır bu da. İntizarın kaldı ya, mehabbetin yoksa göze gelmiyor. Üzün gittin intizarın kaldı ya, mehabbetin yoksa göze gelmiyor. Dost alışlar belki bize geldi ya. Dost alışlar belki bize geldi ya. Besledeyim beni sensiz görende. Görəndə
bayram münasibetiyle təbrik edirəm. Hər bir evə bol ruzi bərəkət arzulayıram, diliyirəm və sağlamlıq olsun. Ruzi bərəkət, sağlamlıq. Qalan hər şeyi insan özü həll eləyə bilər. Hər şey insanın öz əlindədir. Nə dedin, telli? Yenə xəngəl deyə bu telli. Hamın evindədir, xəngəl işləyir. Yəni, telli hara geçsə, orada yəni xəngəl istəsə o stolda, masada xəngəl olsun. Yox, telli bugün uduzub bizə xəngəl qonaqlığına. Ona görə də, hə, burada kim varsa hamını yığırıq. Babək, sizi də dəvət eləyirik. Yəni, biz gedən tək getmirik, kim var hamını yığırıq. Pişirək gəl. Yaxşı. Bax, söz verir. Yəni, problem deyil. Nura pişirir. Mən özüm yeməyi çox sevirəm. Baxmı, nə formadayım. Yeməyi çox sevirəm. Şirniyyat üçün ürəyim gedir. Şəkər, bura paxlava, qoğal yeməsəm. İl boyu, yəni. Aha. Ölərəm, amma ki, gedirəm idmana. Özümü orada həlak edirəm. Gəlirəm kəndim. Sonra da yiyirsiniz. Proses belə davam. Proses belə davam. Ona görə mən də istəyirəm hamıya, bəs bayaq onu dedim ki, hər kəsin evinə bol ruzu bərəkət. Yəni, yiyin, için, gülün, danışın, keyf eləyin, heç nəyin fikrin eləməyin. Onsuz da bir problemi fikirləşməklə siz onu həll eləyən deyilsiniz. Həlli varsa olacaq, yoxdursa olmayacaq. Siz özünüzü əsəb niyə keçirdiniz? Allah da Allah hər kəsə sevinç dolu və xoşbəxt, rahat həyat bəxş etsin. Valla, pozitiv insandır. Danışdı, həqiqətləri söylədi. Mən təşəkkür edirəm sizə hər birinizə gəldiyiniz üçün. Studiyamızın bəzədilməsinə görə Sultana dərin təşəkkürümüzü bildirik. Xurama Nazəri, Zakir, İlkin, Azər, hər birinizə dərin minnətdarlığımızı bildirik. Çünki hər kəsin burada əziyyəti çoxdur. Gələn ayaqlarınız var olsun, ay Babək. Ay Telli, ay Nura, xoş gəldiniz. Yaxşı ki, verilişə çağırdınız, Babəki görə bildim. Yoxsa Babək 100 ildə bir dəfə görə. Və mən də öz yerimi verirsəm, fayda tikiş kampaniyasına təşəkkür edirəm. Təşəkkür edirəm Cəlim əlim sizə və fərqli dizaynlar üçün. Elə bax, bu milli geyimi də qəşən formada dikdiyi üçün Gülə xanım sizə təşəkkürlər. Gəlin, məncə sonda elə hamımız gedən uş olsun deyək. Aşıq sənətini və muğam sənətini yaşatdığınız üçün sizə minnətdarlığımı bildirəm. Çox sağ ol, Nura xanım, çox sağ ol. Təmiz gəldim. Və sabah saatlarınızı inşallah 12-15-i göstərəndə biz yenə də sizə nuş olsun deyəcəyik. Görüşmək üzrə. Hələlik.